Bu ağır döyüşlerde hamımız yaxşı bilirik ki, bu istehkamları yarmaq, oradan keçmək, dağları deməli qalxmaq, dağlara dırmaşmaq, xüsusilə Şuşa əməliyyatı. Bu tarixdə bəlkə də misli görünməmiş bir qəhrəmanlıq nümunəsidir. Bunu ancaq milli ruhda böyüyən insanlar edə bilər. Və sizin kimi valideynlər onları bax, milli ruhda böyüdüb vətənə bəxş etdiniz. Onlar da öz həyatlarını vətənə bəxş etdilər. Sizi mən ürəkdən təbrik edirəm. Təşəkkürümü bildirirəm və rica alıram. Çox sağ olun.